Dikkat, dikkat! Bura ən iri mübarizə meydanlarından biridir. Bura futbol azarkeşlərinin çoxdankı doğma məkanıdır. Bura Azərbaycan futbol tarixini əks etdirən abidədir. Bura idman xadimlərinin xatirə yeridir. Valim müəllim. Stadion. Bura, kimlər gəldi, kimlər getdi stadion. Bəli, bəli, bəli. Futbolçular, dahi futbolçular. Necə başlayardınız? Diqqət, diqqət, danışır və göstərir Bakı. Azərbaycan radiosu və televiziyasının mikrofonları və kameraları Respublika stadionuna başlayır. Deyirdik ki, diqqət, diqqət, danışır və göstərir Bakı. Azərbaycan televiziyasının mikrofonları və kameraları Lenin adına Respublika stadionundadır. Evet, evet. Allah'a şükür bugün stadion layiqli adını tapıb. Evet, evet. Mən bu stadiona gələndə, hər dəfə gələndə Tofiq Bahramovu üzbəyə çıxıram. Elə biləm ki, o indi canlıdır. Yeni bir oyunun başlaması işarə verir ki. İngiliz futbol mütəxəssisi Ramseyin bu fikrini həmişə özünə aid edərdi Tofiq Bahramov. Futbol mənim həyatımdır. Mənsə yaşamaq istəyirəm. Azərbaycan tarixinin canlı şahidi olan, bütün varlığı ilə milli ənənələrimizi yaşadan İçəri şəhər. 29 yanvar 1925-ci ildə, şaxtalı qarlı bir qış günündə, bu qədim məkanda bir körpə göz açdı dünyaya. Adını Tofiq qoydular. O gün adi günlərdən biri idi. Lakin günlər, aylar, illər həmin tarixdən uzaqlaşa-uzaqlaşa, 1925-ci ilin 29 yanvarı vicdanlı hakim olduğunu dünyaya sübut etmiş ilk Azərbaycanlı beynəlxalq dərəcəli hakimin doğum günü kimi şöhrət tariximizin səhifələrinə yazılacaq. Çingiz bu qabilələrə baxıram, o illər yarıma düşür. Bu qabilələrdən biz reportajlar aparardık. İndi də baxıram, o illər gəlir durur gözümün qabağında. Tofiq Bahramov gəlir durur gözümün qabağında. O illərin məşhur futbolçuları gəlir durur gözümün qabağında. Mən də yadıma düşür ki, həmin illərdə, deməli, orada 44 il məktəbdə futbol bölməsi idi. Amma Tofiq müəllim mənim 1953-cü ildə bədən tərbiyəsi müəllim olur, 199 il məktəbdə. O vaxtı gəldi, mənə dedi ki, gəl yenə, bizən yaxşı yadında olar, o vaxtı məktəblər arasında rayon birinci keçirdi. Bizim 199 nömrəli məktəblərdə Cirjinski rayonu aid idi, orada o birinci ildə çıxış edirdi. Komandamızı yığdıq, oynadıq, mənə dedi ki, gəl yenə 44 nömrəli məktəbə. Mən də iki dəfə orada məşqə getdim. Getdim, gördüm, orada həddindən artıq uşaqlar çoxdur, amma top kasatdır idi topda. İki gündən sonra dedim, yox, mən ən yaxşı yerlərə küçədə oynayacaq. Babam eləcəkdən. Yox, küçə futbolu o vaxt dəmiydi. Mənim yadımda oldu, məşqçilər küçələri gəzib, həyətləri gəzib, baxardılar uşaqlara. Oradan yaxşısını seçib dəvət edirlər, idman cəmiyyətdən futbol komandası. O vaxtlar asudə vaxt tapan kimi uşaqlar, yeniyetmələr futbol oynamağa gələsən. Adları futbol tariximizdə hörmətlə çəkilən neçə-neçə idmançı öz ilk təcrübələrini məhz belə oyunlarda keçirmişdir. Adı Azərbaycan Futbol Hakimləri Məktəbinin baniləri sırasında çəkilən Tofiq Bahramov, özündən sonra gələn futbol hakimlərinin mənəvi ustadıdır.
Əlbəttə, ilk Azərbaycanlı FIFA referisinin fəaliyyəti gələcək nəsillər üçün əsl örnək mənbəyidir. Elə bir şəxslər olur ki, hər bir sahədə böyük iz qoyurlar. Onlara sonralı dillə bu insanlar bu sənətin dahisidir. Bizim də belə bir hakimlikdə, futbolda böyük bir iz qoymuş şəxslərin biri də Tofiq Bahramovdur. Tofiq Bahramov onun Azərbaycan futbolunda, Sovet futbolunda, dünya futbolunda öz yeri var. Mən indi də cavanlar hakimlərlə işləyəndə, hakimlərlə dərs keçəndə onlara həmişə deyirəm ki, siz professionallığı, siz hakimliyi Tofiq müəllimlə öyrənməlisiniz. Onun keçdiyi yollara fikir verməlisiniz, onun qoyduğu izə fikir verməlisiniz. Çünki Azərbaycan məktəbinin böyük hakimlik məktəbi olub və qeyd etdiyimiz kimi bu Tofiq müəllim başda olmaqla o bura hakimlərimiz də bizim olub və öz adlarını qızıl hərflərlə futbol hakimlik məktəbinə yazdırıblar. Tofiq Bahramovun böyüyüb boya başa çatdığı yer qədim adət-ənənələrimizin, qədim sənətkarlığın inkişaf etdiyi bir məkandır. Sənətlər və sənətkarlar içində asanlıqla bir peşənin sahibi olmaq mümkün idi. Ancaq Tofiq Bahramov yaşadığı mühitə bir qədər yad olan topu seçdi. Bu seçim Azərbaycanın adını dünya futbol tarixinə qızıl hərflərlə həkk etdi. O bilmir, çünki sən o xəsiyyətindəki o məqamları tutmuşdur ya, yox. Çox qəribə xəsiyyəti vardı. Günlərin bir günü, deməli, mən defçiyə getdim kişi yova, reportaj verdi. Orada radio reportajı verdi, defçi orada 1-0 uduzdu. Orada geldim Moskva'ya. Elə oldu ki, o sport mehmanxanasında geldim, düşdüm Tofiqdə bir otağa. O da deməli, sabaha günü Spartak'ın sərf eləməyəmişsən, Minsk'lə deyəsən o idi, hakimliyi eləməliydi. Gördüm Tofiq çox narahat idi, dedim Tofiq gedib gün orta çörəyi yiyə. Yox, hey, yiyibərəm, mən istəmirəm. Dedim, gün orta çörəyi yiyibərsən, doğrusu da. Gedi, düşdü yaşayan orada kafedə çörəyi yedi, qalxdı yuxarı. Görür, bu gedir o ilə gəlmir. Dedim Tofiq, nə olur, nöş narahat. Hələ, sən bilmirsən, cümləyi bilmirəm. Dedim, Moskvada, Politbüronun yarısı Spartakın azarkeşidir. Vay o gündən ki, mən bir dənə səhv edeyim. Çox qəribi xarakterliyim. Oyundan qaba o həyəcan, o narahatlıq, meydana çıxıb git verən kimi o Tofiq deyir. Tofiq Bahramov 60-cı illərdə öz sözünü futbolda bir hakim kimi öz sözünü deyib. Və mən gənc futbolçu olarkən biz bu meydanda öz fəaliyyətimi göstərmişəm. Və gənc futbolçu kimi bütün oyunlarda, belə final oyunlarda Tofiq Bahramov bizi baş hakim kimi oyunu idarə edirdi. Və o idarə edəndə oyunu biz futbolçu kimi, gənc futbolçu kimi məsləhət daşıyırdı ki və sevinir ki, bu oyunda bizi belə beynəlxalq dərəcəli hakim bu oyunu idarə edir. Bu bir sevinci al idi bizə demiş. Hey, qaç ora! Tofiq Bahramovun adı müstəqil Azərbaycanın ən iri futbol meydanının ünvan göstəricisidir. İndiki şəraitdə idmana göstərilən qayğı futbolun inkişafı üçün də zəruri imkanlar yaradı. Kim bilir, bəlkə də dünyanın gələcək futbol ulduzları, ən ədalətli hakimləri elə bugün burada məşq edən yüzlərlə futbol həvəskarının içindədir. Tofiq müəllimi mən 50-ci illərdən tanıyıram. Əvvəllər futbol oynamış, Bakının Spartak və Neftçi komandasında müdafiə xəttində oynamışdı. 1950-ci ildən isə o hakimliyə başlamışdı. Tofiq müəllim SSRİ çempionatında 146 oyunu idarə etmişdir. Bundan əlavə o, SSRİ kubokunun 1963-cü ildə və 1967-ci ildə final yarışlarını idarə etmişdir. O, 1963-cü ildə, 1975-ci ilə qədər düz 13 il dalbada ölkənin 10 ən güclü hakimin siyasına düşmüşdür.
Bu hər hakimə qismət olmur. Bundan əlavə Tofiq müəllim 1966-cı ildə Londonda və 1970-ci Meksikada keçirilən dünya çempionatlarında da idarə etmişdir. Tofiq Bəhrəmovu böyük futbola aparan yol heç də rahat olmamışdı. İllər keçəcək, günlərin birində o həmin məşəqqətli illəri belə xatırlayacaq. Mən futbola elə bağlanmışdım ki, özümü ondan kənarda təsəvvür etmirdim. Dəqiq bilirdim ki, mənim peşəm yalnız futbol ola bilər. Vaxtımın çoxunu küçədə futbolda keçirərdim. Bəzən çəkmələrimin cırılacağından ehtiyat edib, ayaqyalın da oynayırdım. Anam tez-tez məni danlayır, bircə futbolumuz çatmırdı deyirdi. Düşünürdüm ki, o düz deyir. Ağır zəmanədir, müharibədir. Anam deyirdi ki, ayda bir dəfə maaş alıram. Sənə ayaqqabı çatdıra bilmirəm axı. Hər dəfə çəkmələrim cırılanda, özümə söz verirdim ki, bir daha futbol oynamayacaq. Cırılma çəkmələrimi isə qonşudakı çəkməçi əminin yanına özüm aparıb tikdirirdim ki, anam növbəti ayaqqabı əməliyyatından xəbər tutmasın. Lakin futboldan əl çəkməyə iradəm çatmırdı. Qonşu uşaqlar mənə işarə verən kimi, çəkməçiyə təmirə verdiyim yamaqlı çəkmələrimi bir təhər ayağıma keçirib oynamağa qaçırdım. Səhərəcən futbol oynasam da yorulmaq bilmirdim. Tofiqin etdiyi oyunlarda həqiqətən o Dinamo Kiyev ən çətin oyunları Tofiqə tapşırırdılar. Evet. Çünki Moskvalı hakimlər oyunu hakimlik edə bilməzdilər. Ona görə ona tapşırırdılar. Və bu da çox həyəcan keçirilirdi. Və gələrdi, soruşardı ki, necə keçdi oyun, necə səhvlərim oldu mu? Bu, belə bir xoflu olurdu ki, nə dedilər, nə demədilər. Amma Allah'a çox şükür ki, həmişə oyundan o uzaq çıxır. Çox yüksək səviyyədir. O, sanki bir dirijor idi meydanda özünün mimikası ilə, özünün belə əli ilə göstərməsi ilə, kobud oyunda deyir, elə sifət götürürdü ki, hiss olunurdu ki, niyə belə çox kobud oynadı. Və yalandan görürsün ki, cərmə meydançasının yaxınlığında gülə-gülə gələrdi, deyərdi ki, dur, stan, dur ayağa. Get oyunu oyna yine, 11 metre yoktu. Özü çok garibiydi. O sen sözünü kaydırar. Onu idare edildiği oyunda çokluk edilen futbolçu öyle bir nesanında böyle utanırdı. Hacalet çekirdi ki Tofiq'in idare edildiği oyunda ben niye beni çokuttu öyle. O bakışlarıyla ona başta zahat ya ki böyle oyun olmasın. Onun hakkında belki de bu şer etmeyi evimi əsər də yazmaq olardı ki, hakimlik bax necə olmalıydı. Bax, təəssüflər olsun ki, bugün də heç bir hakim Tofiqin jesti kimi jest göstərə bilmir. Heç bir hakim hadisə yerində, Tofiq mənim həmişə hadisə yerinə futbolçu ilə bərabər çatırdı. Yaxından görüm, o badalaq verdi mi, vermədi və yaxud əli ilə itəliyir, itələmir. SSR-də iki hakim vardı, ən aparıcı hakim. Biri Arxipov idi, biri də Tofiq Bəhramov idi. Ondan qalanlar hamısını izlə deyərlər, o ikinci dərəcə. Hələ o da London çempiyatındakı o İngilistlərin əfsanı. 15 respublika arasında 3 nəfər SSR-dən getmişdi, onlardan da biri Tofiq Bəhramov. Özdə ən məsul yarışları. Məsul yarışları, final oyunu idarə elədi. 1966-cı il, iyulun 30-u. Londonun Wembley stadionunda 100 min tamaşaçının izlədiyi 7-ci Dünya Çempionatının İngiltərə-Almaniya Federativ Respublikası yığma komandaları arasında keçirilən final oyununun 100-cü, əlavə vaxtın 10-cu dəqiqəsi. İngilislər qol deyib əllərini havaya qaldırır. Almanlar heç nə baş verməmiş kimi sakitdirlər. Stadion sükut içindədir. Məşhur hakim Dinst tərəddüd içindədir. Bütün nəzərlər Azərbaycanlı hakim Tofiq Bəhramova yönəlib. Qoldumu? Qol deyil. Qoldumu? Qol deyil. Baş hakim Bəhramova tərəf qaçır. Bəhramov qərarında qətidir. O bayrağı mərkəzə uzadır və qəribə jestlə qolu təsdiq edir.
100 minlik stadion coşur. O vaxt uzun müddət bütün dünya mətbuatı həmin hadisəni sensasiya kimi yazdı. Vəziyyətə təkrar-təkrar baxış, hətta indiki texniki imkanlar daxilində aparılan yoxlama Tofiq Bəhramovun haqlı olduğunu dönə-dönə təsdiqlədi. O vaxt o gələndən sonra söhbət edirdik, Tofiq müəllim deyirdi ki, o çox böyük iş gördü bu qoluna hesab alınmasında. Niyə? Ona görə ki, siz bilirsiniz, o vaxta kimi futbolu yaradan vətən olan İngiltərə heç vaxt dünya çempionu olmamışdı. Və eyni zamanda federasiyanın, o vaxt FIFA-nın da prezidenti İngiltərəli keçmiş hakim, beynəlxalq hakim Stanley Rose idi. Və Tofiq müəllim həmin oyununda ki, bu incə momenti tutdu və incə momenti, çünki baş hakim bütün burada məsuliyyəti Tofiq müəllim üstünə atanda Tofiq müəllim öz hərəkəti ilə, öz qaçışı ilə, jesti ilə göstərir ki, top qapıdan keçib. Təbii, bu ingilislər üçün böyük bir bayram oldu. İlk dəfə dünya çempion oldular. Biz ona xeyli bu barədə söhbət edirdik. O hətta dedi ki, oyundan sonra orada bir ziyafətdə Almanların futbolçuları, başda kapitan komandaları Uwe Zeller olmalı gəldilər, ondan üzr istədilər oyundan sonra. Sonralar bu bir çox polemikaya çevrildi, bu epizod qoldur, qol deyil. O vaxtlar da belə bir qərara gəldilər ki, bu mövzuya toxunmayaq 20-25-ə. Çünki futbol siz bilirsiniz də, fikirlər həmişə ola bilər. Biri üçün qol var idi, biri üçün yox idi, biri üçün offside var idi, bu futboldur. Və bu qızışdırmamaqdan ötəri bu məsələnin üstündə bağladılar. Ancaq həmişə biz söhbət edərkən onunla stilsborlarda, seminarlarda, yol üstü olanda, bir yarışı gedəndə, bu bizi toxananda Tofiq müəllim arxayıncasına deyirdi ki, mən arxayınam ki, top qapıdan keçmişdi. Bəzən futbolu böyük harmoniyası olan incəsənət mədəniyyət nümunələrinə bənzədirlər. Təbii ki, harmoniyanın ritmini saxlamaq hakimlərin ədalətindən asılı olur. Həmişə püşkatma hakimlərə məxsus olsa da, bəzən böyük mədəniyyət tədbirlərinə dəvət üçün atılan püşklər hakimlərin özünə də düşür. Futbol oyunu özünə məxsus musiqi festivalidir. Mən çox şadam ki, həm yerlim, mənim dostum Tofiq belə nəhəng orkestrə böyük ustalıqla dirijorluq edir. Azərbaycan futbolunun şərəfli keçmişi, yüksəlişdə olan bu günü və gələcək inkişafı üçün məqsədyönlü işlər aparılır. Azərbaycan dövlətinin idmanın inkişafına göstərdiyi qayğı, futbolun inkişafını və tarixinin öyrənilməsini təmin etməkdədir. Muzeyə gələn gənclər, mən birinci olaraq Tofiq Bəhramov olduğu şəkilləri göstərim onlara, Tofiq haqqında onlara məlumat verirəm. Qoy hamı bilsin ki, Tofiq müəllim kim olur? İndiki gənclər çoxsa tanımırlar, görmürlər. Belə şəkilləri baxdıqdan sonra Tofiq müəllim həmişə xatirələrdə qalacaq və onu hamısı necə deyə fəxr etməlidirlər ki, bizim belə gözəl hakimimiz olur. Tofiq müəllim işini çox sevən adam idi. Tofiq müəllim hər şeyə vicdanla yanaşırdı. Hər şey doğruluq olsun, hər şey düzgün olsun. Onu hiç fərq eləmədi ki, bu onun sevimli komandası ya yox. Onun üçün hamısı eynidir. Oyunu görüşü idarə eləyəndə o buna fikir verirdi ki, gözündən heç bir şey yayınmasın. Cəmi bir dəfə olub ki, o qırmızı vərqə göstərir futbolçuya. Qalan vaxtda da sarı vərqə ilə başa saladı eləyədi ki, belə hərəkət olmaz, belə oynamaq lazımdır. Onun üçün də hamı ondan razı qalır. Azərbaycan Futbol Federasiyaları Assosiasiyasında təşkil edilən futbol muzeyi bu idman növü üzrə qazanılan uğurlar barədə müfəssəl məlumatlar verir. 1911-ci ildən üzü bu yana futbolda keçdiyimiz tarixi yolla yanaşı, ümummilli lider Heydər Əliyevin və ölkə prezidenti cənab İlham Əliyevin son illərdə idmanın, xüsusilə futbolun inkişafı üçün həyata keçirdiyi çoxsaylı işlərin geniş mənzərəsi göz önündə canlanır. Göstərilən qayğı gələcəyin uğurlu nəticələri üçün zəmin yaratmaqdadır. Bu bir həqiqətdir ki,
Ölkə tarixində idmanın inkişafına heç zaman indiki qədər diqqət və qayğı göstərilməyib. Azərbaycanda həm də bütün növlər üzrə örnək ola biləcək idmançılar olub. Tofiq Bəhrəmovun yaratdığı hakimlik məktəbi kimi. Təcrübəsini, biliyini kitablara yığıb çap etdirəndə Tofiq müəllim gələcəyi düşündü. Ali məktəblərdə idman kafedralarına rəhbərlik edəndə yenə də böyük idmanı fikirləşdi. O, bir amalına daim sadiq qaldı. Hakim, istər məhkəmədə, istər idmanda fərqi yoxdur. Harda olursa olsun, hökm verəndir. Hakim nədə hökm verirsə versin, ədaləti və vicdanı unutmamalıdır. Mən o vaxtlarda Dinamo Moskvada oynayanda, Neftçidə oynayanda bizdə həmişə komandalar, rəhbərlər həmişə dedilər ki, sizdə yüksək səviyyədə hakimlər var. Sizdir çox xoşbaxtsınız ki, sizi Tofiq Bəhramov kimi hakim var, Eldar Azimzadə kimi hakim var, Rüstəm Rəqimov kimi hakim var. Bu sevincir alıcı, bu hər ölkədə belə hakimlər azdır. Ona görə bu insanlar bizi təmsil edilər. Bu şəxslərə baxa-baxa biz o səviyyə gəlib çıxmışıq. Qabaqda olmalıdır və kiməsə biz baxmalıyıq və ondan sonra biz və gənc futbolçular və gənc hakimlərə bu dərsdir. Hamısı kiməsə baxmalıdır və ondan öyrənməlidir. Tofiq Bəhrəmov futbolda həmişə hakim olmur. O həm də çox çılğın azarkeş idi. Futbol həyatında kifayət qədər böyük sima olduğu qədər də adi həyatda sadə və təvazökar idi. Hamı kimi stadionun bir bölməsinə bilet alıb, oyunları izləyərdi. Futbolçulara qəribə bir münasibəti də vardı. Baxmayaraq ki, bir nömrəli hakimdir falan. Futbolçular elə sərbəst rəftar eləyərdi, elə sərbəst söhbət eləyərdi ki, elə bir özgə komandalardı, ha, mən demirəm ki, Bakı komandalardı, Nəfçili falan. Mən onu bir dəfə də o, səhv eləmirəmsə, Tiflisdə bir oyuncusunu denedi. Tiflisi Dinamo komandasının oyundu. Futbolçular da o meydana çıxanda futbolçular elə gülər üzrəri, elə səbibi görüşürdü ki, elə bir olayı yoldaşıdı. Bir dəfə orada da xoşa gəlməyən bir hadisə olmuşdu. Xoşa gəlməyən deyəndə ki, gürcülərin azarkeşlərini sən məndən də yaxşılanırsan, çox çılğındılar. Bu evdə uduzdular. Güya Bəhrəmovun səhvindən. Amma sonradan onun video yazısına baxandan sonra sübut olundu ki, Bəhrəmov orada həqiqətən də Dinamanın qapısına 11 metrlik cərimə zərbəsi təyin etməli idi. Ona görə deyirəm, Tofiq Bəhrəmov o vaxtlar təsəvvür edin ki, Azərbaycanda Tofiq Bəhrəmov kimi həm məşqçi, həm də hakim. Elə bir, ikinci bir hakim Tofiq müəllimə bərabər ikinci bir hakim olmayıb. Tofiq müəllim bu keyfiyyətlərindən də başqa böyük hakimin çox gözəl də insan idi. Və onun o sadəliyi, onun o danışığı, davranışı, uşaqla uşaq, böyüklə böyük, olduqca sadə adam idi. Mən də fəxr edirdim ki, mənim beləncə bir müəllimim olub ki, mən onun məktəbinin ardıcılarından, davamçılarından biri olmuşam. Onda o hakimlər komitəsi sədri oldu, mən onun mavini oldum. Sonra da bir neçə qısa müddətdən sonra o federasiyanın baş katibi oldu, mən komitənin sədri oldum. Və bir yerdə də işlərimizi biz görürdük və yeni zaman gənc hakimlər hazırlayırdıq və o gənc hakimlərdən artıq bugünləri yarısı, çoxsu hakimliyi qutarıb, bəziləri idarə edir. Hamısı bu Tofiq müəllimin böyük təcrübəsindən irəli gəlirdi. Əsl hakim, böyük hakim necə ola bilər? Sözsüz ki, əsl hakim öz üzərində işləməlidir, professional olmalıdır. Onun üçün xırdalıqlar olmamalıdır. O, öz yeməyindən başlayaraq meydançaya çıxan geyiminə qədər fikir verməlidir. Yəni, oyuna hazırlaşırsa, onun yeməyinə də fikir verməlidir ki, onun çəkisi artıq olmasın. Oyun günü yüngül olsun,
hal formasına baxsın. Tofiq müəllim böyüklüyü nə deyidi? Onun o hər incəliklərə fikir verməsi idi. Siz fikir kadrlara baxsanız görərsiniz ki, onun paltarı, onun duruşu, onun forması, saçı, hər bir şey öz qaydasında olurdu. Və o onun anda cəmaatı əlinə alırdı. Mən inandırım sizə ki, mən o vaxtlar Sovetlər Birliyində senin hansı ölkələr şəhərlərində ki, Tofiq müəllim hakimi eləmişdi. Bir neçə şəhərlərində ondan sonra gələndən sonra söhbət eləyərkən yerli futbol adamları ilə, futbolçularla, məşqçilərlə orada mənə deyirdilər ki, bir çox stadionlarda cəmaat hətta çoxsu gəldi Tofiq Bahramova baxmağa. Nəinki oyuna, komandalara. Çünki Tofiq müəllimin ki, o jestləri, qaçışı, davranışı, o manerası, hakimliyi manerası çox adamlara ləzzət edirdi. Yəni bu da bir aktyor kimi də izlədiniz, aktyor səhnəyə çıxanda ki, baxır öz paltarına, geyiminə, o çıxışına, jestlərinə. Tofiq müəllim də bu yüksək dərəcədə idi. Tofiq Bahramovdan qalan yadigarlar göz bəbəyi kimi qorunur. Onun ən məsul yarışlarda geyindiyi hakim formasını elə olduğu kimi qoruyublar. İndi bu soydan olan ailə üçün həmin hakim formasından əziz heç nə yoxdur. Ona verilən müxtəlif mükafatlar əslində Azərbaycan futbol tarixinin qürur və fəxarətlə bələnmiş səhifələrindən biridir. Qızıl ilahə Nike'nin surəti, qızıl fit, müxtəlif kuboklar, vəsiqə və fəxri fərmanlar, ordenlər, medallar Tofiq Bahramovun keçirdiyi həyəcanlı anların ədalətə söykənən nəticələridir. Bu nəticələrsə onu addım-addım yüksəldə-yüksəldə dünyaya tanıdı. İndi həmin məqamların qəzetlərin səhifələrindən kəsilib albomlara yapışdırılan məqalələri Bahramovlar ailəsinin şərəfli dünəni üçün dəyərli yadigar olmaqla bərabər həm də qürur mənbəyidir. Mənim babam mənim xatirimdə elə qalıb ki, elə bil ki, bu dünəni olub. Yəni, gözəl ata olub öz övladları üçün, gözəl bir baba olub bizlər üçün. Düzdür, mən balacaydım, amma hər şey mənim göz qabağımdadır. Elə bil ki, hamısı dünən olub. Düzdür, onun işi çox idi, öz işi ilə çox məşğul olmuşdu. Ancaq bizə də həmişə vaxt ayırırdı. Yadında gəlir, biz bulvarın yaxınlıqda yaşayırdıq. Həmişə öz nəvələrini götürüb bizi gəzməyə aparırdı. Və bulvarda cəmat bizim yanımıza, babamın yanında yaxınlaşanda avtoqraf istəmişdi. Xoş niyyətlər, sözlər demişdi. Və mənə çox belə təəccüblü gəldi. Ay Allah, özümdə dedim ki, mənim nə fəxrli bir babam var. Çox ona fəxr edirdim həmişə. Həyatda tamam başqa cür idi. Çox gülüb danışan idi, çox zarafatçıl bir insan idi. Amma ekranlardan çox ciddi, belə çox başqa, çox, tamamən başqa formada bir, yəni işi ilə məşğul olanda futbolda tamamən başqa bir insan, ciddi. Yaşına baxmayaraq uşaq ürəyi var idi onda. Hər şeyə çox tez kədərlənə bilirdi, kövrəlirdi. Yəni çox can yandırırdı. Təkcə bizə görə yox, təkcə bizi yox, bütün uşaqları sevirdi, ümumiyyətlə bütün insanları sevirdi. Futbola çox böyük həvəsi var. Mən də istəyərdim ki, o böyüyəndə çox ürəyində çox arzu var ki, böyüsün və mənim babam kimi gözəl hakim olsun. Tarix təkrar olunur deyirlər. Tofiq Bahramovun fəth etdiyi zirvə dünyanın mərkəzindən ucalır və bütün ölkələrdən görünməkdədir. Mərkəz elə bir mövqeydir ki, diqqət həmişə həmin nöqtədə olur. Hakim mərkəzdən başladığı oyunu mərkəzdə də bitirir. Bir həqiqət var ki, hər hakim diqqət mərkəzinə düşə bilmir. Tofiq Bahramovsa diqqət mərkəzini fəth etməklə əbədilik qazandı və onun üçün hakim mərkəzi göstərir ifadəsi
həmişəlik haqqdır.